Salam, hörmətli Abşeron Əmlak Agentliyi kanalının izləyiciləri. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yerləşən yeni təmirdən çıxmış mənzili sizə təqdim edirəm. Mənzilin giriş hissəsidir. Kompleksin mərkəzinə nisbətən yaxın binada yerləşir. 55 kvadrat metr bu mənzilin ümumi sahəsi var. 2 otağa düzəldilib və ikinci mərtəbədə yerləşir. Giriş qapısıdır. İndi izah edəcəm sizə. Daxil olduğum mənzilə sağ tərəfdə qonaq otağıdır. Balkonu da var. Qonaq otağının baş tərəfindən mətbəxə keçid var. Burada da yataq otağıdır. Yataq otağından da mətbəxə keçid qoyulur. Bu rahatçılığı təmin etmək üçündür. Burada sanitar qovşaq. Sanitar qovşaqdır. Tam təmirli bir mənzildir. Burada bu koridor hissəsi, mərmər olan hissələr istipolla təchiz olunub. Qonaq otağıdır. Spotlarla bəzədilib. Qonaq otağından da balkona və mətbəxə çıxış var. Qonaq otağı. Belə görüntü verin. Balkona çıxaq. Qəşəng balkonu var. Baxın. Həyətə baxan hissəsi. Deməli, keçirik mətbəxə. Mətbəx pəncərə görən hissədə yerləşir. Mətbəxdir. Tam elə bilirəm aydın oldu. Qonaq otağı, burada mətbəx, indi yataq otağında göstərəcəm. Burada yataq otağı. Yataq otağından da dediyim kimi mətbəxə çıxış var. Yataq otağı da ölçülərinə görə genişdir. Baxın, pəncərə də qoyulub ki, işıq düşsün. Belə bir otaq. Buradan da mətbəxə çıxış. Bir də belə göstərim. Qiymət və digər suallar haqqında buyurub əlaqə saxlaya bilərsiniz. Kompleksdə qaz xətləri çəkilib, su, işıq, istilik sistemi var. Növbəti elanları izləmək üçün bizi Abşeron Əmlak Agentliyi kanalı olaraq izləyin.